Fevralın 17-sindən 21-nədək Bakı şəhərində Sambo idman növü üzrə yeniyetmə, gənclər və kişilər arasında Azərbaycan çempionatı keçirilib. Yarışda Yevlaqdan olan tatami ustaları da mübarizə aparıblar. Birinciliyə 10 samboçu ilə qatılan idmançılardan 3-ü fəxri kürsüdə yer alıb. Yeniyetmələr arasında 70 kilogramda Azər Qələndərli yalnız yarım finalda uduzaraq 3-cü yerə layiq görülüb. Gənclər arasında baş tutan yarışda isə 90 kilogram çəki dərəcəsində Aslan Mirzəyev birinci, Nurlan Rızayev isə bürünç medal əldə edib. Fəxri kürsüdə yer alan hər üç samboçu milli komandanın heyətinə cəlb olunub. 3 görüş keçirdim. Görüşlərim çətin oldu. Vətənin olmasına baxmayaraq mən qələbə qazandım. Məqsədim odur ki, inşallah Azərbaycanın bayrağını xarici dalğalandırmaq.